İkinci Qarabağ Savaşı'nın ilk saatlerinden son dəqiqələrinə qədər Türkiyə Azərbaycanın yanında olmuş. Əziz qardaşım, Sayın Cumhurbaşkanı ilk saatlerde Azərbaycana dəstək göstərdi. Bütün dünyaya bəyan etdi ki, Azərbaycan tək deyil, Türkiyə Azərbaycanın yanındadır. Bu bizə çox büyük dəstək verdi. Siyasi və mənəvi dəstək və bizə əlavə güc verdi. Və bugün Azərbaycan xalqı haqlı olaraq sizə, əziz qardaşım, öz təşəkkürünü bildirir. Siz bilirsiniz ki, Azərbaycanda hər kəs sizi sevir, sizə böyük hörmətlə yanaşır. Siz bizim zəfərimiz üçün çox böyük işlər görmüşsünüz.